Amerika Birleşmiş Ştatlarının Kaliforniya ştatından Azərbaycana səfərə gələn Yahudi əsirli məşhur kulinar Nir Weinblatt Bakıda gənc aşbaz tələbələr üçün Azərbaycan, İsrail və Birleşmiş Ştatların məşhur yeməklərini hazırlayıb. Mən Nir Weinblatt Kaliforniyanın Los Angeles şəhərində fəaliyyət göstərirəm. Bura gəlişimdə əsas məqsədim tələbələr üçün koşer resepləri və eləcə də Aralıq dənizi ölkələrinə aid kulinariya reseplərini öyrətməkdir. Həmçinin öz bilik və təcrübələrimizi buradakı tələbələrlə və Azərbaycan xalqı ilə bölüşməkdir. Nir Weinblatt Azərbaycana səfərindən məmnunluq duyduğunu və Azərbaycan mətbəxinin Bakıda hazırlanan təmlarını dadmaq üçün maraq göstərdiyini deyir. Mənə deyiblər ki, buranın quzu əti çox dadlı olur. Azərbaycanın çox təbii dadlı orqanik tərvəzləri var və mən səbirsizliklə onları dadmağı gözləyirəm. Məşhur kulinar deyir ki, Bakıya gəlişində əsas məqsədi burada kulinariyanı öyrənən aşbaz tələbələrə, yahudilərə məxsus olan koşer mətbəxi haqda geniş məlumat verməklə yanaşı, həm də dünya mətbəxindəki oxşarlıqları izah etməkdir. Mən əslən İsrailliyəm, amma Amerikada fəaliyyət göstərirəm. Bizim işimiz əsasən İsrail mətbəxinə aiddir. Biz Dubai'de de bu fəaliyyətlə məşğuluq. Koşer mətbəxi İsrail mətbəxinin kiçik bir hissəsidir. Əsas məqsəd odur ki, biz bütün ingredientləri, kulinariyanı bir yerdə öyrənək. Əslində mətbəxlər fərqli olsa da bütün detallar, bütün yeməklər hamısı eynidir. Biz burada bunu göstərmək istəyirik. Qeyd edək ki, Western Civilization Heritage İsrail proqramının rəhbəri Nurit Kringer'in təşkilatçılığı ilə keçirilən kulinariya seansı Casa Art Center'da baş tutub. Şəms Quliyeva, Xəyal İskəndərov, Süphan Şərif, APA TV.